Rusiya yayda Ukraynaya yeni hücum planı hazırlaya bilər. Bu barədə Financial Times-da dərc edilmiş məqalədə qeyd olunub. Bildirilib ki, yeni hücumun məqsədi Ukraynanın Donetsk, Lugansk, Kherson və Zaporojye regionlarının tam ələ keçirilməsi ola bilər. Ukrayna ordusuna istinad edən nəşir, Rusiyanın Xarkov və Kiyevi yenidən ələ keçirmək cəhd edə biləcəyini də inkar etməyib. Əlavə olunub ki, Rusiya Prezidenti Vladimir Putinin yekun hədəfi dəyişməz olaraq qalır və bu, bütün Ukraynanın ələ keçirilməsidir. Qeyd olunub ki, Ukrayna ötən ilin yayında həyata keçirdiyi uğursuz əks-hücumdan sonra öz taktikasını dəyişir və aktiv müdafiəyə keçir. Qərb rəsmisi nəşrə bildirib ki, bu strategiya yalnız müdafiə xəttini saxlamağı deyil, həm də uzun məsafəli hava zərbələri də daxil olmaqla düşmənin zəif nöqtələrini tapmağı nəzərdə tutur. Nəşrə görə bu, Ukraynaya bu il öz qüvvələrini gücləndirməyə və 2025-ci ilə hazırlaşmağa da imkan verəcək ki, o zaman da Ukrayna əks-hücumunun daha çox uğur qazanma şansı olacaq.